Tovuz rayonunda bir neçə nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi olub. Publika az xəbər verir ki, hadisə aşağı Quşçu kəndində qeydə alınıb. Baz markalı avtomobillərin toquşması nəticəsində 3 nəfər 1993-cü il təvəllüdlü Arzuman Əhmədov, 1962-ci il təvəllüdlü Orxan Novruzov və 1962-ci il təvəllüdlü Feliyə Əhmədova xəsarət alıb. Onlardan biri təcili tibbi yardım maşını ilə, digərləri isə vətəndaşların yardımı ilə Tovuz rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qəzanın baş vermə səbəbləri araşdırılır.